Başımdakı bu aksesuarla videonu başladım. Çünki bugün makyaj eləmirik, bugün makyajı yuyuruq. Bəli, bəli. Ötən videoda mən bizi 10 yaş daha gənc göstərən makyaj texnikaları ilə tanış etmişdim. Bu videoda da düşünürəm ki, makyaj etməyək, amma makyajı yuyaq. Salam gözəl xanımlar, xoş gördük hər birinizi mənim YouTube kanalımda. Mənim adım Sürəyya Farzilayevdir. Burada mövzu kosmetika, qulluq, baxım, makyaj, gözəllik, ümumiyyətlə qadınlara aid olan bir çox şey. Əgər sizə də maraqlıdırsa, təklif edirəm ki, kanalıma abunə olasınız, zəng düyməsinə klik edəsiniz ki, hər bir yeni video çıxanda ilk siz xəbərdar olasınız. Həmçinin bu videoya like qoymağı sizdən xahiş edirəm. Eyni zamanda suallarınızı, fikirlərinizi də mənimlə rəy bölməsində bölüşün. Belə, mən nələr edirəm dərimi makyajdan təmizləyərkən? Mən əslində iki cürə edirəm. Ya birinci hidrofil yağı ilə makyajı yuyub, sonra gel ilə, gel burada deyil, gətirəcəm. İkinci dəfə yuyuram və ya misellar su istifadə edirəm. Onun üzərindən hidrofil yağı ilə yuyuram. İndi isə başlamaq istəyirəm birinci misellar sudan, amma pambıqlarım da hamamda qalıbdır. Düşünürəm ki, burada pambıqlar olmalıdır. Bircə saniyə tapım. Bir də hamama getməyə halım yoxdur. Əslində bugün makyajımı hidrofil yağı ilə yumasam da olar. Niyə? Çünki üzümdə tonal krem yoxdur. Yalnızca konsiler var və digər likid məhsullar falan filan, kosmetikalar var. Tuş yoxdur gözlərimdə. Yəni yalnızca misellar su və gellə yumaqla kifayətlənə bilərəm. Yaxşı, ondasa gəlin başlayaq. Mən birinci misellar su ilə makyajı çıxarmağa çalışım. Sonra baxaram, onu ya hidrofil yağı ilə yuyaram, ya da gel ilə yuyaram. Gözlərimdən başlayıram, amma gözlərimdə heç yəni tuş yoxdur. O dəqiqə təmizlənəcək. Bəli, artıq çəkə bilərəm. 2 fazalı misellar suyudur. Ona görə də bunu yaxşı olar ki, 2 fazalı alırsınızsa qarışdırın. 2 fazalı daha yaxşı olur, daha yaxşı təmizləyir məncə. Çünki onların tərkibində yağ olur. Bu yağ daha yaxşı təmizləyir. Qulaq çöpü lazım olacaq. Ümumiyyətlə makyajınızı təmizləyərkən nələrdən istifadə edirsiniz? Sizin bildiyiniz başqa bir məhsul varsa, başqa bir makyaj təmizləyən vasitə varsa, çox xahiş edirəm mənimlə bölüşəsiniz. Mən də istifadə edeyim, çünki mənə lazımdır ki, tez təmizləsin və dərindən təmizləsin. Yeni şeylərdən xəbərim yoxdur. Yeni nələrsə çıxırsa, fikirlərinizi mənimlə bölüşsəniz sevinərəm. Yəni özünüz istifadə edirsinizsə, razı qalırsınızsa, şəhərlərdə yazın bu barədə. Gülməyin mənə, amma su içməsəm ölə bilərəm. Hava çox istidir. Və mən bəli, yanımda bu qədər su gəzdirirəm. Bundan 2 dəfə içsəm, bəsdir. Bilirəm ki, gün ərzində mənə bəs eləyir. Hələ yenə də içirəm. Bilmirəm niyə. Çox susuyuram. Sizdə də belədir. İlahi, gecə də dururam, hələ su içirəm. Gün ərzində içdiyim azmış kimi. Nəysə, söhbətdən çox uzaqlaşmayaq. Mən gedim, gelimi gətirim. Dadam, biz gəldik. Deməli, istifadə elədiyim gel Neutrogena Hydra Boost Exfoliator Smoothing Gel adlanır. Belə işlər. İngilis dili ilə problem yaşayıram. Bu qədər götürmüşəm və gələrkən üzümü də islatdım. Görürsünüz, üzümü biraz nəm elədim. Çünki bu məhsulu üzə nəm halda tətbiq etmək lazımdır. Və bu biraz belə, necə deyim, skraba oxşuyur biraz. Amma tam skrab deyil. Amma skrab kimidir. Bir dəqiqə, indi göstərəcəm sizə. Bilmirəm, görünür yoxsa yox. Dənəciklər var. O dənəciklər kömək edir ki, bizim üzümüz, oralar təmizlənsin. Gözə, dodaqlara yaxın gətirməyin. Əllərimi salfetə silmək istəyirəm. Çünki üzümü yumağa gedəcəm. Və üzümü yumamışdan qabaq bunları çıxartmağı unutmuşam. Taxdığım bütün şeyləri çıxardaq. Sonra isə üzümüzü yuyaq. Çünki bütün bunlar mənə mane olur.
Üzümü yuyarkən mütləq bunlardan istifadə edirəm. Üzümüzü də yuduq. Artıq qurulama vaxtıdır. Əgər makyajınızı hidrofil yağı ilə təmizləməyi seçirsinizsə və yaxud da yağlarla təmizləyirsinizsə, o zaman yaxşı olar ki, üzünüzü elə isti su ilə yuyasınız. Təbii ki, çox qaynar yox, amma isti su ilə. Çünki soyuq su yağa təsir etməyəcək. Gellə yuduğum üçün ilıq su ilə yudum. Üzümə maska tətbiq eləmək istəyirəm. Amma bunun qaşığı qaldı hamamda. Ev yox, barmaqlarımızla istifadə edərik. Maskanın tərkibi səhv etmirəmsə düyü və baldır. Bunu onun qoxusundan da anlamaq olar. Parlaqlıq verir üzə və biraz göstərim sizə. Burada belə hissəciklər var. Bunlar da skrab kimi hissəciklərdə, yəni başa düşdünüz. Nöqtə-nöqtə şeylər, bilmirəm necə deyim. Bizim dərimizin daha təmiz olmasına kömək edir. Yenə də göz ətrafına vurmuruq. Mənə elə gəlir ki, bu maska dərini parlaqlaşdırmaqla yanaşı, həmçinin dəri tonunu da bərabərləşdirir. İstifadə müddəti 12 aydır, Koreya istehsalıdır. Yəni qapağı açandan sonra 1 il müddətinə istifadə edib bitirsəz yaxşı olar. Mən deyəsən bitirə biləcəm. Birinci mənə elə gəldi ki, böyük həcmini götürmüşəm. Çünki burada 150 milli həcm var. Amma indi baxıram ki, yox, bir il ərzində istifadə edib qurtara bilərəm. Nə qədər saxlamağına dair bir şey yazılmayıb. Ola bilsin ki, korobkasına yazılmışdı. Korobkası isə artıq yoxdur. Siz üzünüzü təmizlədikdən sonra, makyajdan yuduqdan sonra dərhal nəmləndirmə etapına keçə bilərsiniz. Mən isə bilmirəm, maska da istifadə etmək istədim bugün. 15 dəqiqə gözləyək, sonra maskanı yuyaq. Bax, indi ağlıma gəldi ki, maska da eləmişkən elə bəlkə burnumu qara nöqtələrdən də təmizləyim. Burada isə fərq yoxdur, isti su və yaxud da soyuq su, necə istəyirsinizsə yuyun. Mən yenə ilıq su vasitəsilə yudum və yuyarkən diqqətli olmaq lazımdır ki, o skrabdakı kimi dənəciklər var, onlar gözə girməsin. Girəndə sonra pis olur. Və mən burnuma belə bir şey yapışdırmaq istəyirəm, göstərim sizə. Bunu isə burun yaş olanda yapışdırmalısan. Yəni burnu yaş eləmək lazımdır. İndi qurumamış, deyirəm hazır üzümü yumuşkən bunu da burnuma yapışdırırım. Əyri yapışdırdım, çox pis yapışdırdım. Ay, niyə belə oldu? Tələsdim yəqin. Məsləhət görülür ki, həftədə yalnız 2 dəfə istifadə edəsən, yəni 2 dəfədən çox istifadə eləmək məsləhətli deyil, hətta 1-2 yazılıbdır. Və 10-15 dəqiqə gözləmək lazımdır. Gözləyənə qədər getdim, fırçalarımı da yudum. Mən krem teksturalı məhsul istifadə edən kimi fırçaları və yaxud da süngəri elə həmin dəqiqə yuyuram. Yaxud da əgər həmin vaxtı başqa işim varsa, tələsirəm, çatdırmıramsa, həmin gün yuyuram. Amma növbəti dəfə onu istifadə eləmirəm. Əgər yumamışamsa da başqa bir şey istifadə edirəm. Çünki lazım deyil. Yəni, yaxşı olar ki, krem teksturalı məhsul istifadə etdiyiniz fırçaları, süngərinizi yuyasınız. Onu ikinci dəfə istifadə eləməyəsiniz. Fırça demişkən, əgər fırçalar haqqında, indi mən də baxıram, orada açılmamış fırçalar var. Video istəyirsinizsə, şəhərlərdə yazın. Hansı fırça nə üçündür, hansı məhsulu tətbiq etmək üçündür, bu barədə video çəkək, təbii makyaj edə. Əgər maraqlıdırsa, şəhərlərdə yazın. Bu biabırçılığı açıram, çünki narahat edir məni, yaxşı yapışdırmamışam. Burnumun bu hissəsini tutub nəfəs ala bilmirəm. Belə yapışqanları açanda götürüb birdən riski dartmırsınız. Bunları əksinə çox yavaş-yavaş açırsınız. Məndə heç problem də olmadı, çünki təzə yapışdırmışdım gördüyünüz kimi. Həm bu tərəfdən açıram, həm bu tərəfdən açıram. Normalda incidir, bu dəfə incitmədi. Yəqin çox saxlamadım ona görə. Üzümə nəmləndirici krem vuracam, serum falan istifadə eləmirəm. Gecə istifadə edirəm serumu və gündüz kremi istifadə edəcəm. Gündüz nə vururamsa onu. Mən hər şeyi çirkin dırnağımdan dırnağım yox deyə daha doğrusu şeydən gəlirəm, manikürdən gəlirəm. O qədər qısa xoşlayıram ki, sonra mənə çətinlik yaranır. Nəyisə açıb eləyəndə deyirəm, amma uzun olmağındansa qısa olmağı yaxşıdır. Uzun dırnağı sevirəm. Hətta məktəb vaxtı yadıma gəlir, ölürdüm uzun dırnaq üçün. Sonra böyüdükcə yox. Yəni, başqasında sevirəm, gözəl görsənir. Özümdə sevmirəm. Yəqin məni narahat edir ona görə, bilmirəm.
Bu nəmləndirici kremin tərkibində 15 yoxsa 25% SPF də var. Mən ayrıca SPF çəkən deyiləm. Düzdür, ola bilər ki, azdan, onsuz da bugün günəşli hava yoxdur. Kisaplastdır, nədir? Kikaplast deyəcəm yəqin mən buna. Sisaplast. Kikaplast. Yəni əslində nədir, necə oxunur bilmirəm. Bilən varsa yazsın, mən də bilim. Bunu xoşlayıram. Amma o qədər tez qurtarır, sərf eləmir. Serum da çəkim kiprik diblərimə və qaşlarıma. Bizim bitdi üzümüzü makyajdan yumağımız, maska vurmağımız və dərimizə qulluq etmə prosesimiz hamısı yekunlaşır. Əgər bu videoda kiməsə faydam toxundusa, nə xoş mənə. Bir daha sizdən xahiş edirəm ki, səhifəmə abunə olasınız, bu videoya like qoyun, həmçinin zəng düyməsinə də klik edin ki, yeni video çıxanda ilk siz xəbərdar olasınız və fikirlərinizi mənimlə şəhərlərdə yazın. Nə sizə qaranlıq qaldı? Əgər mən bildiyim bir şeydirsə, sevə-sevə cavablaya bilərəm. Öpürəm, qucaqlayıram, sağ olun.